Sirem ve Öner'den burada hamımız anlayın. Ama burada dört ana var ki onlar analar anasıdır. Bir elin anasıdırlar. Yanıma bu anda bir şey düştü. Benim kaynanamın 13 uşağı vardı. Hem şey fikirleşirdim ki, ay Allah, bu 13 uşağa necə mühabbət getirir o? Necə hamısını sevə bilir? Necə hamısının qayğısına qala bilir? Demə ana ürəyində övladları üçün yaranandan hər biri üçün ayrıca məhəbbət olur. Anaya deyirlər ki, hansı övladını daha çox sevirsən? Deyir ki, hansı xəstədirsə, sağalana qədər onu çox sevirəm. Hansı kiçikdirsə, böyüyənə qədər onu çox sevirəm. Hansı uzaq yoldadırsa, gələnə qədər onu sevirəm. Amma hamısını ölənə qədər sevirəm. Allah sizi var etsin. Sima xanım, ben Yuşa xanım. Bu ara yadıma Əli Kərimin Qaytarana borcunu şeiri düşdü. Hamısını deməyəcəm. Axırdan bir kuplet deyəcəm sizə. Oğul, nədir etdiyin bu haqqı say üçün? Qaytar onun ömrünə neçə gecə, neçə gün. Qaytar onun saçının qaralığını geri. Qaytar o dilindəki şirin-şirin sözləri. O sözü, o söhbəti, gülüşü anam verir. Ana dodaqlarımdan, bala dodaqlarımdan. İndi ondan gün gəzən oğul ayaqlarına yerişi anam verir. Qaytarsan o sözləri sözsüz bir daha bularsan. Qaytarsan o gülüşü ırıldamazsan daha. Qaytarsan o yerişi yerindəcə qalarsan. Qaytar, qaytar onları qaytar. Onu deyirəm sən. Deyirəm ki, oğlanın yoxunu qaytar geri. Deyirəm ki, ananın haqqını qaytar geri. Ananın borcunu qaytar geri. O borcu sənin özünsən. Özünü qaytar geri.